hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun növbəti sayı ixtiyarınızdadır. Bələdçiniz mənəm, Nihat Alasoy. Həmişəki kimi yenidən futboldan danışacağıq və məhz futboldan danışmaq üçün studiyamızda əvvəllər də olmuş qonaqlarımız var. Beləliklə, beynəlxalq dərəcəli hakim Tahir Süleymanov və Futbol Press az saytının baş redaktoru Elçin Cəllov bizimlədir. Azərbaycan çempionatı qış yuxusuna getdi. 14-cü tur başa çatdı və artıq qış çempionunun adı da məlumdur. Qarabağ gözlənildiyi kimi qış fasiləsinə birinci pillədə yollandısa, onun ən yaxın izləyicisi də məhz hamının təxmin etdiyi kimi qəbəl oldu. Qonaqlarımıza xoş gəlmişsiniz deyirəm bir daha və tur haqqında ilk sözü Tahir müəllimə verirəm. Buyur Tahir müəllim. Ümumiyyətlə, tur haqqında bir-iki kəlmə danışandan sonra ümumi qeyd etdiyiniz kimi artıq qış fasiləsidir. İmumi analiz eləsək daha yaxşı olar. Bu son turda da Qarabağın xal itirməsi və buna da mən təbii baxıram. Çünki Avro Ligada oynayandan sonra və əsasən də psixoloji baxımdan qrupdan çıxmaq vəzifəsi komanda öz qarşısına qoymuşdu. Futbolçularda bir qədər hiss olunurdu ki, bu baxımdan problem var və üstə gəldə meydançanın hava şəraiti ümumiyyətlə bu oyunu öz təsirini göstərdi və rəqib də kim idi? Inter idi. Ümumiyyətlə, Qarabağ, Qəbələ, Inter 4 vəsiqədən 3-ünü bunları artıq təmin ediblər və çox təəssüf ki, qış fasiləsinə qədər rəqabət o qədər zəifdir ki, çempionatda yeganə Avropaya bir vəsiqə qalıb 4-cü yer uğrunda. O da təsəvvür edən 8 komandalıq sistemdə 50% nəticə ilə ora çıxmaq olar, yəni Avropaya vəsiqə, Avroliqaya vəsiqə qazanmaq olar. O baxımdan Qəbələ bir oyunda 3-11 oldu, qələbəsini qazandı və bu turun ən önəmli oyununu, daha doğrusu ən önəmli məğlubiyyətini mən Azal Neftçi oyununu sayardım və Azal 2 qələbəsini qazandı və təəssüf ki, Neftçi də üzə aşağı getməkdə davam edir və yəqin ki, turnir cədvəlinə başayaq baxırlar ki, bu istiqamətdə yollarını davam etdirirlər. Digər klublar Zirədir, Kəpəzdir, Sumqayıtdır. Yəni, bunlar öz stabil, aşağı səviyyədə oyunlarına davam etdirirlər və 4-cü yer uğrunda da bunlar mübarizə aparacaqlar. Əsasən, ümumi analiz etsək, məncə daha doğru olar. Çünki, qeyd etdiyim kimi, özünüz də bildiriniz, qış fasiləsinə yollanır komandalar və ümumi və qışdan sonra nə olacaq, o barədə fikirlərimizi bildirsək, məncə məqsəd uyğun olar. İçin sənin də fikirlərini almaq çox vacibdir mənim üçün. Ümumiyyətlə, belə bir mənzərə gözləyirdin mi? Yəni, yəqin ki, gözləyirdin onun ilk üçlüyü. Son oyunlar haqqında fikirlərin. Yəni, elə bir oyun var idi mi? Ondan fərqli nəticə gözləyirdin. Gözləmədiyin kimi gəldi nəticə. Olub elə oyunlar çox olur. Son turdan gedir söhbət. Hə, son turda Tahir müəllim qeyd elədiyi oyun təbii ki, azarkeşləri, mütəxəssislər hamısını təəccübləndirdi. Ona görə ki, outsider Azal, hər keçən tur yenidən özünə qayıdacaq deyə ümidləndirən Neftçiyə qalib gəlir və Neftçinin də ki, artıq turnir cədvəlindəki mövqeyi outsider ayamasını ona da yapışdırmağa deməyə belə deyək ki, dırnaq arası haqqı. Çünki outsider Azaldan Neftçi 5 top daha çox buraxıb. Düzdür, 3 top daha çox vurub, amma top ən bıraq, çox top buraxan komandı. Top fərqi məsələsinə toxundun. Orada bayaq biz qeyd elədik verilişdən əvvəl söhbətimizdə ki, Avroliqa düşəcək şansı olan Sumqayıtın top fərqinə baxsaq, elə oradan görünür ki, çempionatın komanda sayı görünür həm top fərqinə, həm keyfiyyətə, həm ümumiyyətlə bütün komponentlərə çox ciddi surətdə mənfi təsir edir. Çünki Sumqayıtın top fərqini biz baxdıq, bayaq gülümsədik ki, mənfidir. 4-cü yerdə olan komandanın Avropa Liqasına getməyə namizəd olan bir komandanın, yəni hazır ki, turnir cədvəlinə görə mənfi 5-dir top fərqi və bu heç də yaxşı, xoş bir hal deyil. O deməkdir ki, çempionatın əsas favoritləri Qəbələ, Qarabağ və Intern arasında mübarizə gedəcək yenə də çempionluq uğrunda. İndi 4-cü yer uğrunda da digər bir-birinə yaxın gücdə olan outsiderlər kim daha qış fasiləsində digərinə nisbətən daha heyətini mi deyim, yaxud psixologiyasını mi deyim, daha yaxşı formaya sala bilsə, bəlkə onlardan biri düşdü. Ümumiyyətlə, üçün, bu çempionatda
çox maraqlı bir şeydir ki, bu bizim bu çempionatda məhz bu mövsüm hər hansı bir sürpriz komanda yoxdur. Keçən hardasa Kəpəzi demək olardı, müəyyən mənada Zirəni demək olardı. Yəni ki, Affanın belə deyək də övladlığa götürdüyü komandalar arasında Kəpəz idisə əgər, Zirə də onunla bab bir oyun nümayiş elətdirirdi və yekun nəticədə Azərbaycan futbolunda maliyyənin azalmasının təsirini mən ən yüksək bu təsiri hesab edirəm. Mən çox daha doğrusu bu təsiri hesab edirəm. Çünki Zirə və Kəpəz ötən il maddi cəhətdən bu ilkinə nisbətən daha yaxşı vəziyyətdə idilər və heyətini müəyyən səviyyəli legionerlərlə gücləndirmişdilər. Və o səviyyəli legionerlərdən deyək ki, elə Zirənin hücumçusu tərk elədi. Adı indi yadından çıxdı, amma bombardir oldu keçən il, bombardirlərdən biri idi. O tərk elədi komandanı, Latin Amerikalı futbolçu. Elə Kəpəzin heyəti də gücləndirilməli idi, amma maddi cəhətdən büdcə ümumiyyəti azaldığına görə planlar, ki, yəni baş məhdi Şahin Dinyevin dediyi kimi planlar yerinə yetmədi, gözləntilər daha doğrusu yerinə yetmədi, gözlənilən futbolçu ala bilmədilər və bu da heyətin digər iddialı komandalara nisbətdə zəifləməsinə gətirib çıxardı və təbii ki, Kəpəz və deyək ki, oradan Zirənin Inter Qəbələ və Qarabağa qarşı rəqabətdə dözümlülüyünü mən belə bir vəziyyətdə məqbul sayıram. Kəpəz haqqında sənə növbəti bir sualım olacaq, amma Tahir müəllimdən bu suala cavab alandan sonra sənə o sualı ünvanlamaq istəyirəm. Tahir müəllim, Qəbələdəki oyun məhz Kəpəzdən danışırıqsa, necə düşünürsünüz o oyun haqqında? Orada hər hansı bir hakim xətası və ya etirazlara layiq hakimləri olanlar var? Oyun niyə Qəbələdə keçirilirdi ümumiyyətlə? Yəni, sual verirəm, məntiqi sual verirəm. Yəni, Qəbələdə niyə keçirilirdi? Müzakirə edirəm, təbii ki. Cavab verəcəm, mən niyə cavab verirəm, apa verirəm. Əgər söhbət çempionluq onda mübarizədən gedirsə və digər faktorlar varsa, bu söhbət təkindəki çempionata gedmir. Ümumiyyətlə, Azərbaycan çempionatında belə hallar baş verir. Yəni, danışırlar, birinci dövrə evdə oynasınlar. Yəni, Gəncədə oyun olsaydı, ola bilərdi ki, Qəbələ xal etirsin və Qarabağında xalq fərqi öndə olsun. Baxmayaraq ki, Qəbələ ümumiyyətlə qış fasiləsinə Qarabağdan 3-5 xal öndə çıxmalı idi. Onların Sumqayıtla, Azalla, yəni bilirsiniz ki, 7-8 turdan sonra önə çıxmışlar. Asan oyunlar var idi, yəni ona görə. Keçiləsə oyunlarda xal etdirməkləri Qarabağ təcrübəli komandadır, gəlib onları keçdi. Amma mən bir daha vurulardığım kimi imami yanaşmağın tərəfdarıyam. Elçin bəy Kəpəzdən vuruladı, legionerlərlə bağlı, Zirədən, hücumçu Banilladan söhbət açdı. Amma mən sual verirəm, Gəncə kimi Azərbaycan futbolunun məkkəsi olan şəhərlərdən biri Gəncə komandasında 1-2 yerli futbolçu oynayır ya oynamır. Problemlər budur. Maliyyə aşağı düşürsə, müəyyən krizis dönəmi ola bilər. Bu bütün dünyada var və Azərbaycanda da var. Amma illər boyu Azərbaycan klubları söhbət Kəpəzdən getmir. Kəpəz müəyyən ümumiyyətlə 4-5 il fəaliyyətini dayandırdı. Bu, ümumi futbolun bəlasıdır ki, legionerlərin hesabına vaxtilə gəncə futbolçuları bütün Azərbaycanı futbolla təmin edirdilər. Ümumiyyətlə, Gəncə olsun, Tovuz olsun, Mingəçevir olsun, Qazaxına qədər. Onun klub sayılırdı da Azərbaycanda. Bəli, indi amma Gəncənin özü legioner ümrünə yəni qalıb. Digər klublarımız bütün klublara yuxarı-aşağı aiddir. Hətta birinci yerdə olan Qarabağın uşaq futbolu nə vəziyyətdədir? Biz bunu bilirik. Qəbələ akademiya yaradıb, son illər yəni futbolçular yetişdiriblər, amma istəyirəm ki, Qəbələdən heyətdə artıq lider futbolçular oynasın öz yetirmələri və eyni zamanda da digər bütün klublarımıza aiddir. Tarixin yaddaşına köçən Bakı uşaq futbol, bugün Qarabağda çox gözəl şərait, Qarabağ olsun, digər klublar olsun. Demək olar ki, bir 60-70% yerli istedadlı futbolçular Bakının və yəni müəyyən indi Neftçidən bir söhbət edərik yəqin ki və son bir 5-10 ili götürəndə Neftçinin uşaq futbolda normal idi. Yəni Maksim Qaradan sonra
Raub Əliyevdən sonra, Əfrandan sonra Qarabağda öz yetirmələri gəlib start heyətinə, əsas heyətə heç 18-liyə yaxınlaşa bilmir. Azərbaycan futbolunun ən böyük problemlərindən biri budur. Və bu tək klubların mı günahıdır? Xeyr. Əgər uşaq futbolunda bir aya mənfi üstə gəl, texniki məğlubiyyətlər uşaq futbolunda 50-60, 70, bir aya, iki aya verilirsə, bu deməkdir ki, Azərbaycan futbolunun kökündə, idarəçiliyində xəstəliyi var. Çünki bir növrə uşaq futboludur. Milyonlar xərclənilir sağa-sola, Lippert oturub AFPA-da 10 ildir bəslənilir. Onun aylığı maaşı bizim 5-10, demirəm, 15-20 rayonumuzda, şəhərimizdə uşaq futbolunun ən azı vəsaitinə kifayət eləyir. Nəinki özünü tam şəkildə təmin etməyə yetərlidir. Amma bugün təəssüf ki, yəni tək bu 8 klubumuz qalıb. İndi müəyyən işlər görülür ki, gələn mövsüm komandaların sayı artırılsın. Artırıla bilər. Amma kəmiyyətlə yanaşı keyfiyyət artmalıdır. Yəni bu məsələlərdə tək klubların, dağılan klubların da özlərinin günahı var idi. Bugünkü klublarda da müəyyən problemlər var idarəçilikdə. Amma ən önəmli məqam ümumi futbola düzgün yanaşmadır ki, nə vaxta qədər Edilərin arxasıca, Pavellərin arxasıca qaçılacaq, Azərbaycan klublarında da durum belə olacaq. Bu kompleks yanaşmanın nəticəsi olaraq futbolumuz inkişaf eləməlidir. Mən verdiyim suala, yəni istədiyim kimi cavab ala bilmədim. Ona görə də o sualı yenidən təkrarlamaq istəyirəm. Həmin Qəbələ-Kəpəz oyununda, yəni ki, oyunun nəticəsi ilə bağlı müəyyən narazılıqlar var idi. Hətta Sumqayıt ilə oyundan sonra da Sumqayıtın baş məşqçisi hakim Ömər Paşayev bizi sıxır, bizə qarşı qərəz nümayiş elətdirir. Fikrin səsləndirmişdir. Öncə Qəbələ-Kəpəz oyunu. Qəbələ-Kəpəz oyunundan sonra mən görmədim ki, Qəbələ və yaxud da Kəpəz rəhbərliyi və yaxud da məşqçilər korpusu hər hansı bir narazılıq etsin. Bəli, narazılıq olmuyor. Və ümumiyyətlə mən buna təbii baxıram. Nəyə görə təbii baxıram? Çünki bir tərəfdə indi Qəbələ idi, təbii ki, qələbəsini qazandı. Digər o bir tərəfdə də adı gəncə olan, özü şuura olan komandadır və onların da nə ixtiyarı var ki, ümumiyyətlə bir narazılıq eləməyə bir və yaxud da nəsə eləməyə və o ki, qaldı orada 11 epizodlarına, baxmışam epizodlara, yəni elə bir problem olmayıb, əsas problem Sumqayıt-Zirə oyununda olub və hakimliyin adına da istər qolun vurulması və istərsə də zirənin 11 metrəli cərimə zərbəsinin verilməməsi bir abırçılıqdır və tək Əliyar Ağayevin fonunda biz sevinirsə, ümumi hakimliyi də artırmalıyıq. Amma mən tək hakimliklə bağlı danışmaq yəni istəmirəm, çünki ümumi problemlər var. Aha. Elçin, sənin də bu haqda fikirlərini alım və bizim daha vacib mövzumuz da var, yəni çempionat vacibdir, ondan bir qədər də vacib mövzumuz var, sonra keçid alarım ona. Sırf Sumqayıt-Zirə oyununda. Səncə bu Sumqayıtı süni şəkildə Avrokubok zonasına yaxınlaşdırmaq ola bilərmi? Nəsə desək, biraz falçılıq çıxar, amma Tahir müəllim hakimlə bağlı məqama kifayət qədər yəni, keçmiş təcrübəli hakim kimi toxundu və fikrini bildirdi. Hə, şikayətlər var hər iki tərəfdən, amma bilirsiniz, hər dəfə hakimi günahkar çıxartmaq, hakimi təqsirkar bilmək də artıq işin xeyrinə olan bir şey deyil. Problemləri düzəldə biləcək bir yanaşma deyil mənim fikrimə görə. Çünki hakim öz başına deyil ki, durub açıq-aşkar hansısa komandan lehinə və yaxud da lehinə penalti, yəni deyək ki, xəstəlikdə cərrahi əməliyyat son addım kimi idi, futbolda da penalti son qərardır, yəni ən radikal qərardır. Belə bir hakimlərin də belə bir məqamda, elə bir oyunda, xüsusən də Zirənin də harada maliyyələşdiyini və Sumqayıtın da harada maliyyələşdiyini futbol industriyası çox yaxşı bilir. Hesab eləmirəm ki, hansısa bir hakim öz başına durub elə bir səhv qərar versin. Varsa, qərəzli qərarlar varsa, deməli, haradansa burma var. Qaldı ki, Sumqayıtın Avroliqa zonasına, yəni Avropaya vəsiqə verən zonaya, o dörtlüyə dartılması, yəni dırnaq arası, niyə də olmasın? Çünki Sumqayıt illərdir fəaliyyətdədir və Sumqayıtın rəhbərliyində Afvan baş katibi Elxan Məmmədovun dostu, tələbə yoldaşı Kamran müəllimdir rəhbərlikdə. Mən elə gəlir ki, onlar artıq görürlər ki, fürsət belədir, 8 komanda var və elə gəlib ki, tarix qismət elə gətirib ki, Sumqayıt dörtlükdədir. Niyə də
xırda məqamlarda Sumqayıtın lehinə bir itələməyə onları irəli ki, onlar o zonaya düşməsin. Sabah da desinlər ki, gördüyünüz kimi bizim Sumqayıtın klub olaraq doğru siyasəti nəticəsində biz Avropaya bəsqə qazanmışıq. Amma bayaq qeyd olunduğu kimi Azərbaycan futbolu artıq bu ildən, hətta mən deyərdim keçən ildən bu addım atmalı idi, bu strategiya keçməli idi, amma bu ildən artıq Avropa üçün düşünməməlidir. Çünki klubların əvvəlki kimi pulu yoxdur. Klublar artıq uşaq futboluna birbaşa, yox, şablon mövzu yenidən geri qayıdır və aktuallığını ortaya qoyur ki, uşaq futboluna fikir verməlidirlər. Birincisi ona görə ki, özünün dayanıqlı heyəti olsun. İkincisi də uşaq futboluna fikir vermək lazımdır ki, pul qazanmaq lazımdır. Sən uşağı yetişdirib satmalısan artıq və Azərbaycanda təəssüf ki, Xəzər Lənkəran və Bakı kimi bazası olan klublar dağıldı və yaxud dağıdıldı. Və sanki federasiya tərəfindən gəlirkən məsələn onların hər ikisini Çindən yedirmək. Hər hansısa bir səbəbdən, amma yəni təbii səbəb deyildi dağılmağına və bu iki klubun sanki həm də biraz federasiyada sanki istəkli deyil onların geri qayıtmağına. Təbii ki, affiyyət dirsək göstərən iki camiyə idi. Çünki Bakının və Xəzər Lənkəranın pis yaxşı biraz da üstünlüyü verərdim Bakıya bir tamaşaçı kimi, yəni müşahidəçi kimi ki, pis yaxşı kök atmış klub halına gəlib çıxmışdılar. Bazaları var idi və müəyyən bir yaş qrupları üzrə keyfiyyətli futbolçuları yetişmişdi. Demək ki, onlar bugün futbolçu oldu, legioner oldu, olmadı. Xərc çəkmədən öz futbolçuları hesabında çempionatda oynaya bilərdi. Mən hesab edirəm ki, Sumqayıtdan da yaxşı nəticə göstərə bilərdilər. Elə komandaların yoxluğu və hazırki turnir cədvəlinin yaratdığı mənzərə və belə bir məqamda hansısa bir komandanın Avropaya vəsiqə qazanmağını özünün düzgün siyasətdə adlandırması məncə bunların hamısı absurddur. Siyasətlə yanaşmanı dəyişmək lazımdır. İsmə, burada Nihat bəy, fikrimi bildirim. Uşaq futbolu deyəndə tamaşaçılar da düzgün başa düşməz elə bilərlər ki, uşaq futboluna ümumiyyətlə maliyyə ayrılmayıb. 10 ildə milyonlar xərclənilib. Elə AFFA-nın öz tərəfindən. Bugün AFFA-da uşaq futboluna rəhbərlik edən şəxslər kimdir? Sizin qeyd elədiniz Lippert elə, bilirsiniz, bu insan illərdir buradadır və Bert Fox'un, özür istəyirəm, atayırmam sözünüzü. Buyurun. İllərdir buradadır və Bert Fox'un komandasına gələn almanlaşdırma bir siyasət vardı pulun çox olan vaxtlarında. İndi dəbdə də deyil. Siyasət qoyulmuş almanlaşdırma siyasəti, yəni nəticə verir. Və o ifadə artıq ümumiyyətlə sanki dəbdən də düşüb və 7 il, 8 il ərzində yürüdülən bir siyasətin və o siyasətin uğrunda gedən milyonların hesabatını heç kəs vermir. Sanki heç nə olmamışdı. O illər sadəcə Azərbaycan futboluna axan neft pullarının yeyilməsi üçündür sanki. Və oradan qalan, deyək ki, o nəsildən, yəni o Alman məşqçilərin nəslindən qalan tək nümayəndə indi hesab edirəm ki, deyəsən, Lippert də var. Lippertin Azərbaycan futboluna hansı faydası var? Mən bir azarkeş kimi, heç deyək, yəni mediada deyiləm, sanki bir azarkeş kimi. Heç nə hiss eləmirəm. Nə adam çıxıb illik hesabatında bir yenilik deyə bilir, nə samballı bir layihəsi var. Nə bu qədər Tahir bəyin qeyd elədiyi kimi, bəli, Azərbaycan futbolunda klublarda ola bilər, müəyyən klublar uşaq futboluna çox pul ayırmasın. Amma AFFA tərəfindən, daha doğrusu, fayət qədər. Bəli, neft dövlət neft şirkət tərəfindən AFFA-ya uşaq futbolunun inkişafı üçün çox böyük məbləğdə pullar ayrılıb. Nəticəsi nədir? Ortalıqda heç nə yox. Yəni, Lippert kimi bir məhkinin ətəyindən yapışılıb, sanki Lippert kimlərəsə, o Lippertə verilən çox yüksək səviyyədə, çox yüksək məbləğdə məvaciblər sanki kimlərəsə həm də sərf edir. Deyildiyi kimi, təkcə Lippertə verilən maaş təqribi harca 20-30 min avro arasında bir məbləğdir. Yəni, 20-dən az deyil, 20 minlə. Çünki rəsmi deyildir, mən təqribi rəqəm deyirəm. O məbləğə bəli doğrudan Azərbaycanda ən azı 3-4 futbol yatağı sayıla biləcək rayonlarda uşaq futboluna çox böyük yatırım eləmək olar. Lap olmayanlarda da özünün atmaq olar. Bəli. Yaxşı, nə məcburdur ki, belə bir dövrdə klubların artıq Qəbələ kimi, Qarabağ kimi imkanlı hətta klubların büdcəsini ixtisara saldığı bir dövrdə biz hələ də Lippertin çox yüksək məvacibli məhkinin ətəyindən yapışmışıq. Nə maraq var burada? Niyə çıxıb hesabat verilmir ki, illərlə o məhkinin Azərbaycan futboluna verdiyi istedad, bəxş etdiyi istedad, tapdığı istedad, seleksiyanın nəticəsində ortaya çıxan hansısa bir ad varmı? Yoxdur. Onda mən... Var Əlçin bəy. Kimdir? Tərcüməçisi. Bugün Azərbaycan futbolunda ad qoymuş, keçmiş futbolçulara dərs keçir. Bir şəkli var idi, Facebookda səhv eləmirəmsə paylaşmışlar. Altından bir gülməli düzdür, orada biraz mübaliğə var idi, amma maraqlı şərh yazmışlar ki, İdadi Rzayevində şəkli oradaydı. Dedilər, gör nə günə qalmışıq ki, botanika müəllimi İdadi Rzayev kimi sənətkərə futbol dərsi keçir, master class keçir. Söhbət ondan gedir ki, Azərbaycan futbolunda, açıq danışırıq burada,
qohumlar, dostlar, tanışlar, hamısı. Bugün baxın, Elxan Məmmədovun mavini hara getdi? Bir adaşı var idi. Bir başqa bayraq meydanına işə düzəldi sonra. Neftçiyə gələn digər Afanın kadrlarından Elnur Məmmədov hara getdi? Universal mütəxəssislərdir Voleybol Federasiyasına. Yəni onlar bəli, futbolda, o kadrlar Azərbaycan futbolunda heç nə eləyə bilmədilər. Onlar futbolda doğuldular buradan. Onlar futbolda heç nə itirmirlər. İtirən Azərbaycan futboldu. Onlar yerlər futbolda qazanırlar 3 manat, 5 manatların. Futbol qalır böyrü üstə və bugünkü gündə də deyəndə inandırım sizi inciməsinlər. Bir Elxan Məmmədovla da dəfələrlə mənim görüşlərim olub və ümumi də bildirmişəm ki, müəyyən təşkilatçılıq məsələlərində bacarığınız varsa siz futbolu bilmirsiniz. Bugün təbliğat nə gedir? Elxan Məmmədov Azərbaycan futbolunun UEFA-da, FIFA-da lobbiçiliyini yaradacaq. O lobbiçiliyi Lənkəranda, Gəncədə, Qazaxda, Tovuzda, Şəkidə, Qubada yaratmaq lazımdır, bölgələrimizdə yaratmaq lazımdır. Ondan sonra İsveçriyə getmək lazımdır. Və mən sizə sual verirəm, bir qədər əvvəl klublar dağılıb. Yəni, dediyim kimi, Azərbaycan futbolunda illərimiz var və bu işləri AFPA səviyyəsində də 25 yaşından həmin icra komitəsində oturan şəxslərdən biriyəm burada, əyləşmişik burada. Gəliblər futbola, qeyd olunduğu kimi yemə gəliblər və futbol dağılıb, nə qədər qayğı olmasına baxmayaraq, ortada heç nə yoxdur və klubların da uğuru başlayandan sonra başladılar klublara girişməyə, klubları dağıtmağa və artıq dağıdıblar. Əgər uşaq futbolundan ümumi fikrimizi bildirdik, gəlib Neftçi kimi klub, Xəzər Lənkəran, Bakı və digər klubları Neftçi ilə müqayisə etmək olması nəyə görə? Onlar şəxsi klublar idi. Cibdən maliyyə yaşayan. Bugün amma Neftçi dövlətdən, xalqın vəsaitidir. Bugünkü durumda olan Neftçiyə heç kim hesabatını çıxıb vermir. Bu nə biganəliydi və nə özbaşınalıqdır. Kiminsə şəxsi pulu deyil ki, desin mənim ürəyim bunu istəyir, Neftçinin 7-ci yerdə olmasını istəyirəm mən. Pul mənimdir, özüm bilərəm necə xərcləyirəm. Amma bugünkü gündə xalqın, dövlətin pulu Neftçiyə xərclənir, özü də az vəsaitdə xərclənmir. Elə dünən Sirayın Şıkıvın müsahibəsini biz oxuduq. Elə günah onu Azərbaycana gətirənlərdədir ki, o səviyyəsiz futbolçu gəlib Neftçi kimi komandada dırnaq arası oynadı və ən çox ödənişli futbolçu idi. Gedəndə də... Doğru üstürəm, 500 min müqavilə bağlanıb adamdan. Özü də müdafiəçi ara 500 min məbləq ara. Yəni, bu hücumçu olsa Azərbaycan futbolunun səviyyəsi baxımından, deyərsən, hə, haradasa, məsələn, Reynaldo falan, bax, bu tip futbolçulara haradasa o məbləqdə pul ödənir. Hücumçular ümumiyyətlə hər zaman baha olur. Bəli. Axı, müdafiəçi sən niyə 500 min pul verməlisən? Özü də Makedoniya, yəni ikinci sort Avropa futbol baxımından, Avropa ölkəsindən. Və bu futbolcu gələndən cəmi 9 oyuna çıxıb. Heç bir faydası da olmayıb. Əsas açar oyunlarda da qırmızı kart alıb meydanı tərk edib. Bunun hesabını kim verəcək? Bir dənə maraqlı yazı var idi. Tarimənin Fanataz'da yer almışdı o yazı. Vəli Qasımovun Neftçi futbol klubundan pul yeyib və Elnur Məmmədovun səriştəsizliyindən istifadə edib. Məhz menecerlərlə əlbir olaraq Neftçinin büdcəsini talama haqqındadır. Maraqlı o yazı. O elə bir məsələdir ki, ortada hər hansı bir faktımız yoxdursa, bizim belə danışmağımız doğru olmaz. Fakt ortadan nədir? Neftçinin indiki durumda olmasıdır. Neftçinin tarixi klubunun adından başqa heç nəyin qalmamasıdır. Mən sadəcə olaraq faktı deyirəm ki, baş məşqçi əgər menecerlə əlbir olub klubdan pul yeyirsə, deməli, burada iki hal var da. Tutaq ki, icraçı direktorun xəbəri yox idi bundan. Bu icraçı direktorun həddindən artıq səriştəsizliyinə dəlalət edir ki, sən necə gör orada işləmsən ki, işlədiyin müddətdə. Sən başının üstündən bir məşqçi filan məbləğdə pul yeyib və ya menecerlərlə əlbir olub hər bir futbolçudan. Mən açıqı bunu bildirirəm. İnanmıram buna. Nəyə görə inanmıram? Baş məşqçi kimdir ki, orada pul yesin? Baş məşqçi kimdir orada pul yesin? İstənilən komanda da elədir. İhtiyar icazı verilməsə baş məşqçi baş işləməz. Rəhbərliyində təcrübəsi olan insanlarıq biz. Elə həmin Neftçidə çalışmış insanlarıq. Baş məşqçi kimdir pul yesin? Ya bu məsələ bir yerdə olub,
Ya ümumiyyətlə, mən bu məsələyə yəni, o prizmadan yanaşmaq istəmirəm. Səriştəsiz yerində olmayan insanlar idi gəldilər, futbolu bilməyən adamlar idi gəldilər və bugünkü gündə davam olunur. Məntiqi cəhətdən o fakt əksini tapır əslində. Çünki həmin o olayların deyildiyi zamandan sonra o uğursuz transferlər çox sayı artıq yola salıblar bir neçəsində. Hələ onların sabah FIFA-ya şikayət klub tərzində cərimələr. Elmur Məmmədov klubdan göndərir. Niyad bəy, sözdə qüvvət. Rəhbəri əgər hansısa bir işdə işini bacarmırsa, orada baş məşqçi özü başınalıq eləyə bilər, futbolçu da çıxıb istənilən sözü deyə bilər və o komanda başı pozu da ola bilər. Yəni, bütün bunların hamısının kökündə klub idarəçiliyi istər AFPA-da, istər PFL-də, istər klub səviyyəsində fərq etməz istənilən bir təşkilatda rəhbəri zəifdirsə, orada müəyyən işçilər, yəni sahə üzrə, müəyyən vəzifə tutan insanlar hər bir məsələyə əl ata bilərlər və bütün bunların olmaması üçün ortada mənəviyyatın, işi bilməklə yanaşı yəni bir məsuliyyət olmalıdır. Bəhram Bağırzadə, bilirsiniz ki, Neftçi Müşahidə Şurasının üzvü idi və çıxdı, Elçin bəy də buradadır, müəyyən jurnalistlərlə bağlı fikirlərini bildirdi, amma son məqamda onun artıq çıxıb, üzrxalqlıq eləyib, azarkeşlərdən, elə jurnalistlərin özündən gedməsi o deməkdir ki, üzrlü sayın, mən getdim. Və bacarmadım. Bugün 7-ci yerdə olan Neftçinin rəhbərliyi, məşqçilər korpusu fərq etməz. Onlar çıxıb, 2017-də Çempionlar Liqasının qrupundan danışırdılar, çıxıb istifa vermirlərsə, deməli, hər hansı bir işə yanaşmadan, mənəviyyatdan söhbət gedə bilməz. İnamdan söhbət gedə bilməz. Tamam, Neftçi doğrudan da elə bir vəziyyətdədir ki, mən şəxsən Neftçi haqqında artıq tənqidi fikir səsləndirməyə artıq bir iş sayıram. Çünki tənqiddən keçib, çox istəyərdim ki, komanda özünə gəlsin, toparlansın. Neftçinin zəif vəziyyətdə olması, Neftçinin outsider Azalla qonşuluğu, hətta outsider-ə də uduzluğunu nəzərə alsaq, daha bərbaddır vəziyyəti. Bu vəziyyətdə olması birbaşa Azərbaycan çempionatının səviyyəsini aşağı salır. Yəni, Neftçini bu vəziyyətə düşməsini arzulamaq olmaz və bunu bu gündə olmasını istəyən adam yalnız qərəzli adam ola bilər. Problem birisindədir. Neftçinin futbolçularını digər klublar istəyir. Qəbələ istəyir. Ruslan Qurbanov apardılar. İndi Araz Abdullayev çıxsın, istənilən klub aparacaq. Rəhman olsun. Neftçi amma deyir ki, bizim futbolçumuz yoxdur, biz Azaldan zəifik və yaxud da Zirədən zəifik. Olmaz belə məsələ. Yox, bunlar öz görənlərdə hər halda zəif olmamalı idilər. Onların azaldılan büdcəsi belə niyə, kifayət edir. Kim deyir ki, Neftçinin büdcəsi azaldılar? Yox, Neftçi zəif olmalıydı? Çünki neçə günlük Neftçi niyə zəif olmalıydı? Neçə günlük baş məktizə bir qədər əvvəl müəyyən ortalıqda olmayan iddialar, yəni ki, yəni sübut olunmayan bir şeylər var. Mən buradan ekran qarşısından bildirirəm. Neftçinin minimum dollarla 5 milyon büdcəsi var minimum. Bugünkü, yəni krizis dönəmində gəlsinlər burada əyləşsinlər, desinlər ki, bəy, hansı maliyyənin azalmasından gedir sözlər. Neftçi niyə zəif olmalıdır ki, yayda açıq pəncərə dövründə icraçı direktorla baş məhkəcə ezam olundu və onlara tam səlahiyyət verildi ki, yəni səlahiyyət deyirəm, tam imkan yaradıldı ki, istənilən futbolçunu alın gətirin, mani nə oldu ki, niyə alıb gətirə bilmədilər? Aldılar, sadəcə həmin futbolçular yola salınır, yeni rəhbərlik. Yenə də mənim dediyimə qayıdır. Çox kobud bir ifadə deyəcəm, yəni yeni rəhbərlik, yeni maraqlar üçün sanki Şikov, Santini və digər futbolçular yararsız idilər. Yararsız idilərsə niyə o qədər pul onlara ödənilirdi? Onları göndərir yeni futbolçuları gətirməyə. Və bu da nə deməkdir? Yeni qazanc, qeyri-legal qazanc. Yəni karusel ehtimalı. Bəli, bəli, başqa bir ehtimal yoxdur. Maliyyə problemi azaldadır. Bundan əvvəl Neftçi rəhbərliyi siyasəti düzgün aparmırdı. Çünki ictimaiyyətdə nə problemlərlə bağlı açıqlamalar verilirdi, nə müzakirələr aparılırdı, nə heç bir şey. Müşahidə şurasında klubda müşahidə deyilə bilmirdi. Yəni, çünki sən müşahidə eləməlisən ki, nəsə sual verilənə cavab verə biləsən. Adamlar sual verilir, daxili proseslərdən xəbərləri yoxdur. Deməli, müşahidə prosesində getmirdi orada. Neftçidə nə idi məsələ? Məhz bu mövsümdə Neftçi tarixinin, yəni 1937-ci ildə əsası qoyulan klub ilk dəfə bu mövsüm bütün tarixi boyu ən pis nəticələrə uğradı. Top fərqində də, yəni bütün kateqoriyalarda. Tarixin ən böyük məqlubiyyətini aldı Azərbaycan futbolunda. Hər şeydə, yəni bütün kateqoriyalarda Neftçi ən pis antirekordları belə qırdı. Doğrudan çox üzücü haldır. Buna bəlkə də nə və belə bir vəziyyətdə Neftçinin ex-rəhbərliyi, icraçı direktor Elnur Məmmədov və baş məhkəm Vəli Qasımov istifa vermədilər, onlar qovuldular. Niyə onlar istifa vermədilər ki?
Əgər hər şey pis rekordlar olmuşdur, antirekordlar olmuşdur, niyə istifa vermirdiniz? Niyə şəxsi nüfuzunuzu, peşə nüfuzunuzu nəzərə almırdınız? Deməli, ixtiyar özlərində deyildi. Onlar ora qoyulmuşdu və o klubun ora ayrılan xalqın pulu, neftin pulu onlar xərcləyib, onlar dağıtmır. Hardansa o idarə olunur onlar. Və indiki təlimlər rəhbərlikdə. Oradan gedəndən sonra deyilənə görə Qoy fikrini tamamlayım, Nihat bəy. Yolu bağlanıb. Vaxtı ilə neftçidə prosesin doğru getməməyinin irad tutmağımız eyni də həminki indiki dövrdə davam edir. Dəyişən sadəcə adlardır rəhbərlikdə. Yenə də onlarla əlaqə saxlamaq çətindir, açıqlamalar almaq çox çətindir. Klubda hansı proseslərin getdiyi bilinmir. İctimaiyyətə açıqlamalar verilmir. Elçin, üzr istəyirəm, əsas mövzumuza vaxt qalmayacaq əgər onu bilirsək. Araşdırma sənindir. Deməli, danışılmış oyunların araşdırılması komissiyasının adlarını açıqlamırdılar və bildiyimə görə onun mətbuatda da, yəni bu faktı ki, sən üzə çıxartmışsan. Deməli, Xəqani Məmmədov, Böyüyağa Hacıyev, Vaqif Sadıqov, Rəmiş Malıyev, Məlik Həsənov, Şakir Qəribov və Ağasəlim Mirzavadovdan ibarət araşdırma komissiyasının gizlədilməsinin səbəbi nə idi? Səbəbini, valla, hələ af açmalıdır, hələ açıq deyil. Ümumiyyətlə, komissiyanın niyə gizli saxlamağı da bilinmirdi. Yəni, əgər Azərbaycanda UEFA buna qədər bir neçə dəfə Azərbaycana müraciət edib, ölkə çempionatında və 1-ci divizyonda danışılmış oyunlar haqqında şübhə olduğunu bildirib və araşdırmanı tələb edib. Nəhayət, bu dəfə biraz sərt tələb olub, çünki nəticələr bildirilməsə, sanksiya tətbiq oluna bilər Azərbaycan futboluna. Və belə də neyin edirlər? UEFA-nın göndərdiyi bizim etibarlı mənbələrdən əldə etdiyimiz məlumatlara görə UEFA-nın göndərdiyi şübhəli məqamlarda Azərbaycan Premier Liqasında iştirak edən 2 yaxud 3 klub da var. Daha 2 və 3. Bəli, bəli. Azərbaycan Premier Liqasında. Çünki proses 1-ci divizyondan aparılır. Amma elitadakı olan klublarda, yəni böyük klublarımızdan da hansındasa elə bir şübhələr var. Və 1-ci divizyonda da AFFA-nın üzə çıxardığı proses kimi getmir proses. Orada klub rəhbərliklərindən də şübhələr var, digərləri də var. AFFA necə aparır prosesi? Əvvəlcə 22 səhv eləmirəmsə ad, futbolçu adı, siyahı tərtib olundu. Mediada çıxarıldı bu adlar. Bəli, bəli. Sonra məlum oldu ki, o adlar günahkarlar və yaxud təqsirkarlar deyil. Onlar sadəcə AFFA-nın şübhələndiyi adlardır. Və məlum oldu ki, onlardan bir neçəsi sübut eləmək olmadı. Yəni, prosesdə onlar günahkar deyillər. Və onlardan biri Afrikadan gələn futbolçu, Şahtaxta oynayan futbolçu, sən demə prosesdən neçə ay əvvəl ümumiyyətlə Azərbaycan deyilmiş. Yəni onun adı siyahıya niyə salınıb, çox müəmmalıdır. Belə Necə görünür ki, yox, belə görünür ki, sadəcə belə deyim də, yəni sadəcə belə bir siyahı çıxardaq, güya ki proses getdi və üstü bəzək altı təzək kimi bir siyahı tərtib ilə göndərir Afrikaya ki, bəli, UEFA-ya ki, bəli biz prosesi araşdırdıq və günahkarları tapdıq. Amma məlum oldu ki, məsəl üçün, Cəmşid Məhrəmov bizim saytımızın açıqlamasında, Elvin Əliyev mediaya açıqlamasında, hamısı da açıqlıqlar, deyirlər, gedirik komissiyaya, deyirik ki, bizim nəyimizdən şübhələnirsiniz? Yox, bir Elvinə deyiblər ki, səndən şübhələnmirik, bəlkə bizə kömək eləsən prosesdə. Cəmşid də deyiblər ki, yox, biz səni tanıyırıq. Məsəl üçün, oradakı məşqçilərdən, komitədən... Ümumiyyətlə, bu, səncə, bu danışılmış oyunların araşdırılması komissiyasındakı adların özünün araşdırmada olması gülməli deyilmi? Adlara gəlməzdən əvvəl... Tutaq ki, Vaqif Sadıqov, Şakir Qəribov, Ağasəlim Mirzavadov, o bir dənə bu məsəl var, mən özüm deyirəm, bunların heç birini konkret ittiham eləmək istəmirəm. Deyirlər ki, keçmiş brakonyerdən yaxşı bələdçi yoxdur. Mən bu siyahıya baxanda yalnız o gəlir mənim yadıma. Bilirsiniz, adlardan əvvəlcə prosesin hüquqi tərəfi əsaslandırılmalıdır. Əgər şübhələr varsa, və UEFA da konkret dəqiqəsinə qədər, adına qədər göndəribsə, bunlar adlar əvvəlcə açıqlanmamalıdır. Əvvəlcə sən hansı hüququn hansı istiqaməti üzrə əsas götürürsən, o istiqamət üzrə araşdırırsan, dindirilmə gedir, müəyyən mənada təqsirkar sübut olunursa proses ona, ondan sonra həmin adlar açıqlana bilər. Bunlar tamam əksinə apardılar. Yəni bu da o deməkdir ki, tələm-tələsik müəyyən bir siyahı formalaşdırıb göndərmək istəyirlər. Çünki AFFA özünü böyük klub rəhbərləri ilə böyük klublarına pis eləmək istəmirdi və yaxud da gücü çatmırdı. Maraqlıdır. Nəticədə belə də siyahı və prosesin özünü yola verirlər də, belə tamamilə. Belə görünür. Yəni, dünən Vaqif Sadıqovdan, yəni Məşqçilər Komitəsinin hazırda üzvüdür və məşqçi kimi fəaliyyətdə deyil, komitənin üzvüdür. Ona zəng olunub ki, Vaqif müəllim, hansı hüquqi əsasından bu proses aparılır komissiya tərəfindən? Yəni, buna qədər, ümumiyyətlə, dünyada bu praktika belədir ki,
hüquq mühafizə orqanları prosesi araşdırırlar, ya təhlükəsizlik orqanları, məsələn, araşdırırlar, günahkarlar tam tapandan sonra adlara siyahını verirlər federasiyaya, federasiya da siyahını tam tərtib edib göndərir UEFA-ya və yaxud FIFA-ya. Bizdə isə tamamilən əksinə gedir. AFFA-da məhkəri, deyək ki, oradan AFFA-nın hansısa bir mütəxəssislərini cəlb edirlər bir komissiyaya və deyirlər ki, siz futbol, sadəcə bizim şübhələndiyimiz adları çağırın, elə belə dindirin, görün, tutdu, tutmadı da bıraxın, çıxsın, geçsin. Çox sağ olun. Proses sadəcə belə gedir. Aydındır. Tahir müəllim, zəhmət olmasa 2-3 dəqiqə vaxtımız qalıb, mən sizin də fikirlərinizi bilim, bu sırf araşdırma komissiyasının apardığı bir cümlə ilə adını çəkdiyiniz insanlar, Məşqlər Komitəsinin üzvləri də əksəriyyəti və onlar məşqli ilə məşğul olmalıdır. Bir qədər əvvəl danışdığımız kimi uşaq futbolundan tutmuş böyük futbola qədər öz analizlərini verməlidirlər və Prasineçkinin də elə sözü ilə bir verilişimizi tamamlayaq. Prasineçk özü də dəfələrlə son açıqlamalarında bildirib ki, çempionatda rəqabət yoxdur, zəifdir belə bir durumda. Dolayısıyla millidən də nəsə bir ciddi bir nəsə uğur gözləməyə dəyməz, amma həqiqəti deyil prinsip etibarilə Prasineçki. Mən məsləhət görərdim ki, hələ öz işi ilə məşğul olsun. Elçin bəy də bildirdiyi kimi, bu elə bir sahədir ki, bu məşqlərin işi deyil. Hər ikinizə bir daha təşəkkür edirəm gəldiyiniz üçün. Hələ bundan sonra çox verilişlərimiz olacaq və o verilişlərdə oturub müxtəlif problemlərimizə çözüm tapmağa çalışacaq. Sağ olun dəyərli izləyicilər, sağlıqla qalın.